Heineken tapmışıq. Nə olsun ha? Sürüşdü dedim getdən. It was something in the air tonight. Bu gün Arches və Canyon Lands milli parklarına ən yaxın şəhər olan Moab-a gedirik. Moab-a gəldik, çatdıq. Moab ümumiyyətlə bu bölgədə turlarından çox məşhur olan yerdir. Həmişə kimi otağa girməmişdən qabaq oteli çəkmək istəyirəm. Yol qırağında kiçik bir moteldir. Otağın girişi bu formadadır. Normal motellər kimi bir mərtəbədir. Kravatın hər iki tərəfində şiqaf, yataq king size-dır, televizoru, soyuducusu, mikrodalğalı sobası, kondisioner, oturma üçün əlavə yer, paltar açmaqın şiqaf və hamam tualeti, standart otel otağı. Kravatın yumşaqlıq testini yoxlayaq. Yaxşı deyim, ümumiyyətlə bir mərtəbəli motelləri xoşumuza gəlir, çünki bizim veşlərimiz həddindən artıq çoxdur. Onları yaxşıdır, qaldırıb çıxarmırıq, əziyyət çəkmirik. How do we end up here in the corner looking like enemies? We used to be the team we would talk about what a chemistry. Canyon Land 3 hissədən ibarət imiş. Island in the Sky, The Maze, The Needles. İndi biz hal-hazırda Island in the Sky-dayıq. Gedək Visitor Center-ə biraz da məlumat alaq hikinglərlə bağlı. Mən normalda onlardan məsləhət alıram, haran gəlsək yaxşıdır filan deyə yaxşı məsləhətlər verirlər. Həm də qəpiklərimiz və peçatlarımız, bir də magnetimiz. Normalda 3 dənə şeydir yəni zaten Visitor Center-ə, onlar dedik, gəzintimizə başlayaq. I just wanna get out of here. I find it so hard to breathe. 'Cause when you get too close, I lose my way and I freeze. I wish you knew what power you have over me. But now it's so hard to breathe. Just get me out of here. Gəzməyə çıxmamışlar və mütləq şəkildə bolca su götürmək lazımdır. Bugünlük təxmini planımız hazırdır. 4 fərqli yer götürmüşük. Bəziləri asan hikinglərdir, bəziləri orta çətinlikli hikinglərdir. Düşünürəm ki, günün sonuna qədər bəs edəcək. Əgər vaxtından tez bitirsək, yenə başqa hikinglər götürəyək. Düşünürəm tez bitirəcəyimizi. Getdik. Bura əslində maşın yoldur. Əgər maşının 4 çəkəndirsə, rahatlıqla bu yolu getmək olur. Yol gedib gəlmək saatlar alır. Baxarıq əgər öz hikinglərimizi vaxtında yekunlaşdıra bilsək, yoxlaya bilərik bəlkə də bu yolu. Watch me. Just follow every move. Touch me. Let me know you want it too. Gördüyümüz mənzərə bu cürdür. Həqiqətən də labirintə oxşayır buralar. Gələsən? Hər şey yaxşıdır da, xırda xırda cücülər var. İmkan vermir nəfəs alasan. Özümüzdən gələ şey götürərdik. Böcəklər qarşı sprey. Qalxa-qalxa o təpəyə qalxırlarmış. Biz buradan çıxa biləcəyik. Trail əslində buradan deyil, amma daha bura kimi gəlmişə, qalxaq da buradır. Slowly, but don't wait for too long. Gəzintimiz bitdi.
Burada cücülərlə güləşən bir ədəd mən varam, bəli. Həqiqətən imkan vermirlər, adam 2 dəqiqə otursan. Onun belə olduğunu heç bilmirdim. Heç bir yerdə də yazmamışdı. Yazsaydılar, özümüzlə sprey gətirərdik, varımız idi. Neyse, tam sürət, tam qaz geri qayıdaq. Çünki getməli olduğumuz başqa bir yer var. Buranın əslində ən məşhur yeri də oradır. Stay in my life. I want you to see it. Hələ bu balaca tayda, burada çox böyük quzğunlar var. Grand View Point idi bayaq getdiyimiz trail və 2.9 kilometr idi. Hal-hazırda gedəcəyimiz Mesa Arch round trip 1 kilometrdir və easy trail sayılır. Burada da ən çox gəlinən trail-lərdən biridir. Mesa Arch-a gəlib çatdıq demək olar ki. Bura Arches National Park deyil də. Biraz gözləntimizi qısıtlamalı idi, amma səhər biraz böyükdür. Uzaqdan balaca görünsə də əslində çox hündürdür, baxmaq olmur. Burdan hündürlüyü çoxdur və gözəl görünür. Elə bil pəncərə açılır qarşı tərəfə, mənzərəyə. Xoşun gəldi? Çox qəşəngdir. İlk gəldə dedim, bu nədir? Amma elə deyil. Belə. Nə olursun o? Dedim, getdin. Sürüşdür, dedim, getdin. Amerikaya gələndən normal əldə edəmədiyimiz bir dənə şey var, o da internetdir. Həqiqətən də çox bərbat internetləri. Yəni, Azercellə, Boxellə min şükür. Milli parklarda ümumiyyətlə şəbəkə yoxdur. Biraz townlara gedirsən, zibil günündədir internet. Adı olsun ki, 5G-dir. Belə 5G-dənsə, ondan sonra 4G qoyun, adam balası kimi şəbəkə gəlsin də. 3 siqnalla şəbəkədə 5G-yə qoşulam. Nəyəsə açmaq istəyirəm, ping time getdi. Yəni, 1000 millisaniyə. O siyahılar olur özdə hər dəfə internet sürətinin ölçmədə Amerika qabağısı. Mən başa düşmürəm, bunlar artıq qabağa çıxırlar bu internetlə, mobil şəbəkə internetindən. New York-dan qırağa çıxandan sonra internet yoxdur. Böyük şəhərlərin, hə, bəzi küçələrində yaxşıdır, qəşəkdir internet, amma vəsə bu qədər. Başqa heç bir yerdə internet yoxdur. Sabah Arches National Park-a getmək istəyirik, amma o milli parka giriş üçün də əvvəlcədən rezervasiya etmək lazımdır. Rezervasiya da saat 6-da açılır. T-Mobile-ın çox gözəl şəbəkəsinə görə biz məcburuq qayıdaq indi visitor centrə, ən azından orada bir dənə də olsa şəbəkə gəlir. Neçə, neçə kilometr təzdən dala yol sürürəm ki, nə var nə var, şəbəkə gəlsin biz rezervasiyamızı edə bilək. Hə, qardaş, bizdə maşına cəmat göz muncuq zadasıdır. Nə bilim, qara tikan asan var, hamılaq eləyir. Adamın maşından asdığı skelet asır. Nədə başqa Azərbaycan xarakterləri. Başqa bir overlook-a gəldik, çatdıq. Biz nə gözləyir bilmirəm. Bu overlook-dan sonra da son hiking trail-imiz qalır. Ora gedəcəyik. Bu isə Green River ilə Colorado River-ın kəsişdiyi yerdə, yəni Colorado çayının, Green çayın. Mənzərə biləm gözəldir, amma çayın sadəcə birini görürəm. Gedək görək, bəlkə ikinci çayı da görmək olar burada. Sarı ölçüm bilir, təşvür çıxatmış. Don't pretend that I'm all you need. I know you got many acts like me. The underworld and vagabondery is hard for an artist, it's a lifetime of whimsy and wandering. I don't wanna lose my mind. Burada məlumat aldıq, sən demə. Burada yalnız Green River görünürmüş və Green River Canyonlands-də Island in the Sky ilə meyzi bir-birindən ayıran xəttdir. Ümumiyyətlə Canyonlands böyük milli parkdır. Biz sadəcə olaraq Island in the Sky hissəsini gəzə bilmişik. The Maze bölməsini ümumiyyətlə gərək torpaq yolla maşını sürəsən. Məsləhət görürlər ki, yalnız 4 çəkən maşınınız varsa gedin. Bir də The Needles var, o da təmiz parkın başqa bir yerindən girirsən ora. Düşünmürdüm bu qədər böyük olacağını. Buranı da belə yekunlaşdırdıq. Qaydırıq maşına. Son
hiking yerinə gedirik. Bu arada biz qalmaq üçün Moab şəhərini seçmişik. Bu 2 milli parka da yaxın olan şəhər odur. Moabda yer tapmaq üçün əvvəlcədən rezervasiya etmək lazımdır. Hər deyəndə otellər boş olmur. We may go back, no matter how hard I try. I'm not amused, this industry's all to confuse. Ən sevdiyimiz pilləkənlər. Külək həddindən artıq çoxdur burada, ümid eləmə eşidilir. Bu kraterin ilk overlook pointinə gəlib çatmışıq, üstdən baxış yeri. Alimlər hələ də müəyyənləşdirə bilmirdilər ki, bu krater niyə yaranıb. Bəziləri deyir ki, duz qatının çökməsi nəticəsində, yəni yuyulması nəticəsində. Digər bir təxmin də bura asteroidin düşməsi nəticəsində yarandığı üzərindədir. Amma hələ də məlum deyil yaranma səbəbi. Daha çox araşdırma tələb edir. Bir anlıq elə bildim, yoldan çıxmışıq. İşıq ucu gördüm, sevindim. O təpədir. Hara qalxacaq? Biz, o idi bizim gördüyümüz, durduğumuz. İndi? İndi burada dayandıq, gördük ya, bura oxşamır ona. Baxdıq ki, insan yolu var burada. Easy tag away, you stripped me all the way back. There is one big heart under this. Don't pretend that I'm all you need. I know you got many acts like me. The underworld and vagabundery is hard. For an artist, it's a lifetime of whimsy and wandering. I don't wanna lose my mind. Overlook Point-ə günəş batmadan çata bildik və deyərdim ki, ikinci çox daha qəşətdir. Gəliş yolunu demək olar ki, yoxdur. Qayaların üstünə ara bir daşlar qoyubdular, dox şərəsi qoyubdular. Yəni, burayla get, yıxılma. Bugün artıq yekunlaşdırırıq. Bundan sonra edəcək başqa nəsə hiking yoxdur bizdə. İndən sonra edəcəyimiz ən yaxşı şey oturub günəşin batmağına baxmaqdır. Thank you.